Salam, Real TV'de İtalyalı meşhur aktör Remo Gironi'nin profilidim. Welcome to Azerbaijan. Azerbaycan'a hoş geldiniz sizler. Sağ olun. Bu sizin Kafkas regionuna ilk seferinizdi. Bəli, bəli. Bu regiona ilk seferimdi. Ama yok, ben Türkiye'de olmuşam. Türkiye'de olmuşam, bəli. Seferinizin məqsədi nə idi? Festivala görə. Joyal'in filmi nümayiş olunurdu. Aha. İtalya Səfirliyi Mədəniyyət Festivalı təşkil etmişdi. Aha. Biz bununla bağlı ora getmişdik. Bəli, neçənci ildə? Təxminən 3-4 il əvvəl olar. İlk dəfə ölkəmiz haqqında harda eşitmişsiniz? Daha doğrusu, nə vaxt bizim ölkəmiz haqqında öyrənmişsiniz? Hə, Azərbaycanı tanıyırdım, bəli, əlbəttə. Amma ilk dəfə Lucio Macali, İtalyan prodüsörüdür. The thing took place was in a meeting, no, because you know, o Azərbaycanın İtaliyadakı səfiri ilə görüş təşkil etmişdi. She's a producer, Italian producer. Yes. And she organized a meeting with the o Azərbaycanın İtaliyadakı səfiri ilə görüş təşkil etmişdi. Biz də ora getdik və orada qərar alındı ki, Azərbaycan İtaliya film festivalı təşkil olunsun. Və Lucia dedi ki, biz bu festivalı təşkil etməliyik. Bu gözəl festivala da həmin şam yeməyində qərar verildi. Bu festivalı aydındır. Biz bu barədə müzakirə etdik. Onlar mənə təklif etdilər ki, festivala mən rəhbərliyə edim. Mən də razılaşdım. Bizim ölkə haqqında nə düşünürsünüz? Sizin çox gözəl şəhəriniz var. Möhtəşəm memarlıq abidələriniz var. Eşitmişəm ki, ölkədə əminamanlıq hökm sürür. Heç bir özbaşınalıq, hərc-mərclik yoxdur. Italian girl that lives. Burada bir İtalyan qız yaşayır. O mənə belə dedi. O dedi ki, çox sakit və təhlükəsiz şəhərdir. Oğurluq və özbaşınalıq yoxdur. Heç kim cibinə əl atmır. Bilirsiniz, bu çox müsbət halda. Buna çox sevindirəm. Sizin bioqrafiyanızı oxumuşam. Sizin haqqınızda məlumat toplamışam. Bəli. Why you both born there? Your family work. Niyə orada doğulmusunuz? Aileniz orada yaşayırdı. The reason is because Eritrea İtaliyanın müstəmləkəsi olub. Efiopiya ilə sərhəddir. Bir zamanlar Efiopiya ərazisi olub. The time was a region of Ethiopia. Okay. Eritrea. Then after they split. Sonra ayrılıb. İndi o ölkələrdə iki fərqli xalq yaşayır. Okay. Aydındır. Eritrea 2. Dünya Müharibəsi dövründə İtaliyanın müstəmləkəsi olub. Elədir. Daha doğrusu 2. Dünya Müharibəsində. Bəli, bəli. Atam orduda xidmət etdiyindən biz də ora getmişdik. O əsgər idi? Bəli, əsgər idi. They were peasants. Mənim anamsa, onların ailəsi kəndlər olub, fermerlər. Aha, fermerlər. Onlar fermerlərə torpaqlar verilmişlər. Odur ki, babam, nənəm, yəni onların ailəsi torpaq paylaşdıqlarına görə ora gediblər. Anam tərəfdən olan bütün qohumlarımı tanıyıram. So from the side of my mother family I know everybody. From the side of my father I don't know. Amma ata tərəfdən demək olar ki, heç kimi tanımıram. Amma müharibə qurtaranda İtaliya tam məğlub olandan sonra İsaias Afeworki çox ağıllı lider olub. O deyib ki, bura gələn əsgərlər başqa regiondan bura gəlirlər. Onlar daha bilikli və təcrübəlidirlər. Onlara getməyə yerləri yoxdur. İmkan verin, onlar burada yaşasınlar, çalışsınlar. Yes. So everything started. Hər şey bax belə başlayıb. Aydındır. I was born after the war of course. Mən də təbii ki, müharibədən sonra anadan olmuşam. İsaias Afeworki çox düşüncəli və müdrik lider olub. Which topics? Avropa, konkret İtalyan kinoları üçün hal-hazırda hansı mövzular populyardır? Avropa kinolarında daha çox siyasi mövzular məşhurdur. Aydındır. Hazırda da məşhurdur. Bəli, üzdə nəzərə çarpmasa da fonda həmişə siyasi mövzular verilir. Bu, həmişə olub. Çünki kino çəkəndə cəmiyyətdə gördüyün və xoşlamadığın məqamları əks etdirməyə çalışırsan. İstəyirsən ki, bu mövzunu əhatə edəsən. İndi hal-hazırda İtaliyada çoxlu komediyalar çəkilir. Komediya da olsa, çalışırlar ki, orada az da olsa siyasətə qarışsınlar.
Not comedy without political. Siyasi. Bəli, yəni incə ilhamla siyasətdən də söz açırlar. Mənim də bu işlərdə rollarım olub. With the director whose name is Ricardo Milani. He does comedies. Rejissor Ricardo Milani'dir. Onunla iki işbirliğimiz olub. O komediyalar çəkir, amma onun komediyalarında biraz sosial aydındır. Məqamlar da olur. Çox azca. İşlərdən biri Xoş gəlmisən, Prezident. 2013-cü ildə çəkilən bədii filmdir. Bu filmdə təsadüfi bir adamın İtaliya Respublikasının prezidenti seçilməsindən bəhs olunur. Yəni, bu adamın Respublika ilə heç bir əlaqəsi yoxdur, tam təsadüfi bir adamdır. O, prezident seçilir və problemləri həll etməyə başlayır. O, bu sahəyə tam iad olan bir adamdır. Yəni, tamamilə başqa düşüncəli insandır. Yeni işimiz isə Hamı Hər Şeyi Bilir filmi. Məxfi xidmətdən bəhs edir. Aydındır. Amma əsl ssenari italyanların necə cahil olduğunu haqqdadır. Aydındır. Bilirsiniz, özlərindən razıdırlar. Güya hər şeyi bilirlər. Bu, sosial komediyadır. It's like that, you know, Italy. Mafiya hal-hazırda İtaliyada böyük problemdir. It always has been. Bəli, elədir. Həmişə də belə olub. Amma mafiya deyəndə, əslində İtaliyada mafiyanın fərqli növləri var. Sicilya mafiyası var, daha bir var. Onun adı Camorra mafiyasıdır. Onlar hal-hazırda fəaldılar. Kalabriyada Ndrangheta mafiyası var. Tamam fərqlidir. The different association. Onlar eləcə də yeni fəallıqları davam eləyir. Onlar çox işlər görürlər. Amma hökumət, mən qəzetlərdən, internetdən oxuyuram ki, İtaliya hökuməti mafiya qruplarını, təşkilatlarını bağlayır. Amma onlar hələ də fəaliyyət göstərirlər, belə çıxır. Yox, bu doğru deyil. Elə deyil. İndi onların sayı çoxalıb, yəni çoxdular. Mafia in is new, those are news from these days. Bizdə belə bir anlayış var. Yəni bu pentitizmdir. You can say pentitism. No, only say when. Necə? Yəni peşmanlıq çəkən gangsterlər. Anladım. Yəni bu gangsterlər peşman olublar. Gangsterlər. Onlar polislə əməkdaşlıq edirlər. Aydındır. Kind of talking. Yəni onların məlumatı vasitəsilə polis cinayətkarın harada olduğunu öyrənir. Yəni onlar əlbil işləyirlər. Bir neçə gün əvvəl bir neçə mafiya üzvü həbs olunub, amma Camorra və Ndrangheta mafiyaları hələ də fəaliyyət göstərirlər. Bu böyük bir qüvvədir, onları bağlamaq elə də asan deyil. Deməli də mafiya var. Bəli, əlbəttə. Mən bilmək istəyirdim, sizcə Remo ilə Tano xarakter arasında hansısa uyğunluq var? Sizin məşhur xarakterinizi nəzərdə tuturam, yəni onunla hər hansı bir oxşarlığınız varmı? Aha, aydındır. Bu roldan əvvəl mən teatrda çalışırdım. Teatrda? Bəli, Cinayət və Cəza əsərində Raskolnikov oynayırdım. Fyodor Mikhailovich Dostoyevskinin əsərini nəzərdə tuturam. Məşhur rus rejissoru Yuri Lyubimov uzun illər Moskvada Taganka teatrına rəhbərlik edib. Raskolnikovun özünə məxsus nəzəriyyəsi var. Adilər və qeyri-adilər. Raskolnikovun fikrincə, qeyri-adilər xoşbəxt gələcəyə xatir onlara mani olan insanları öldürə bilərlər. O düşünür ki, hər şey edə bilərlər. Arxaya baxmadan yaşayır, ona görə də adam öldürür, sonra tutulur və qatırqa göndərilir. Əsərin konkret məzmunu belədir. Bu rolu uzun müddət teatrda oynamışam. Mən bu rolun səciyyəvi özəlliyini Sprut serialında Tano Caridi-yə də ötürmüşdüm. Tano Caridi. Aha, aydındır. Məşhur rol idi.
Yəni sizinlə onun arasında oxşarlıq nədir əsas? Bəzi səhnələr var ki, məsələn, biz Tanu Karidini Afrikada görürük. Əgər yadınızdadırsa. Bəli, bəli. Yəni məkan oxşarlığı. Bu mənə keçmişimi xatırlatmışdı. Mən 23 yaşıma qədər Afrikada olmuşam. Bu sizin fikriniz idi, həmin səhnələr sizin sözünüzə görə Afrikada çəkilib? Xeyr, qətiyyən, bu rejissorun ideyası idi. Aydındır. Deyə bilərsinizmi, İtaliya hökuməti kinoya, yaxud kinoteatrlara maliyyə baxımından dəstək olurmu? Bəli, bəli, əlbəttə. Konkret maliyyə dəstəyi var. Mədəniyyət naziri, düzdür, indi o deyil. Yəni, keçmiş mədəniyyət naziri Fransada olan qaydanı bizim ölkədə də qəbul etdirə bildi. Bu qanun Fransada çoxdan var. Yəni, İtaliyada istehsal olunan bütün filmlər hansısa provayderlərə getməzdən əvvəl birinci kinoteatrlarda yer almalıdır. Yəni, ilkin maliyyə kinoteatrlara yatırılmalıdır. Fransada bu qanun çoxdan qüvvədədir. In France they have this law since many years. Amma bununla belə əsas hissə şəxsi sektorda olan kinoteatrlardadır, eləmi? Bəli, özəl sektordadır. Şəxsi sektor. Elədir, bəli. Amma mənbələr çoxdur, çünki Euro Image var, yəqin bilirsiniz. Bəli. There is Euro Image, Euro Image, Euro Image. Bu mənbə Avropa filmlərini əhatə edir. Sonra təbii ki, Mədəniyyət Nazirliyinin xətti var. Anten Rights qurumu var. Məsələn, əgər film çəkilibsə, onu dərhal televiziyaya ötürürlər. Kinoteatrda nümayiş olunandan sonra həm milli televiziyada, həm də özəl kanallardan da gəlir əldə edə bilərsən. Yəni, belə bir yol var. Bu məsələdə yalnız prodüser qazanmır. Daha əvvəlki kimi deyil. Böyük prodüserlər var idi. Onların böyük studiyaları var idi. İndi də var. Azərbaycan və İtaliya arasında növbəti illər ərzində hansısa film çəkmək barədə fikir varmı? Bəli, əlbəttə, əl olardı. Təbii ki, bu mümkündür. Fikrimiz var. Bir İtaliya vətəndaşı kimi, İtaliyanın Avropa İttifaqındakı rolunu necə dəyərləndirirsiniz? Mən sizə öz fikrimi deyəcəm. Bəli, buyurun. İtaliya Avropa İttifaqının bir hissəsidir. Bəli, İtaliya Avropa İttifaqının üzümüdür. Amma indi çətin dövrdür. Çünki indi İtaliya hökuməti mühacirlərin İtaliya gəlmələrinə icazə vermir. Bu dəhşətdir, çünki onlar dənizdə ölürlər. Onlar Liviyadan gəlirlər. Bilirsiniz ki, orada məhbuslar çox olur. Onlar İtaliyaya dənizlə gəlməyə çalışırlar. Amma böyük bir qismi ilə dənizdə də həlak olur. Onların İtaliyaya gəlmələrinə icazə verilmir. Bu çox dəhşətli bir haldır. Dəhşətdir, mən qəbul etmirəm. Bu yolla xeyli insan həlak olur. Bu qəbul edilməz haldır. Mən bunu təqdir etmirəm. Hal-hazırda İtaliyada mühacirlik problemi var. According to what I can understand, it's created. Əslində elə bir problem yoxdur. Sadəcə mətbuat vasitəsilə bunu şişirtməyə çalışırlar. Deməli, İtaliya üçün böyük bir problem yoxdur. İnternet, WhatsApp, yəni sosial şəbəkələrlə bunu şişirtməyə çalışırlar. Yəni, kənardan elinə görünür. Güya. Amma əslində elə deyil. Yəni, onlar kəndə gedib pomidor becərmirlər. Amma Afrikalılar bu işi çox ucuz qiymətə görürlər. Gəlin festivala qayıdaq. Azərbaycan filmləri barədə nə düşünürsünüz? Məncə, çox yaxşıdır. Bəyənirəm. Sizin bir çox xaricə məşhur olan filmlərinizə baxmışam. Filmlər çox peşəkar şəkildə çəkilir. Siz fəal sosial şəbəkə istifadəçisisiniz? Necə? Sosial şəbəkə. Yox, mən sosial şəbəkələri bəyənmirəm. Bunun bir səbəbi var? Niyə sevmirsiniz? I have a daughter who lives in Japan.
Mən bunu bacarmıram. Qızım mənim üçün Facebook hesabı açıb. O internetə girir. But she's keeping on working on it. Sizin Facebook-da rəsmi səhifəniz var? Peşəkar səviyyədə. Bəli, peşəkar səviyyədə, amma bunu qızım edir, mən yox. Mən bunu edə bilmirəm. Nəsə olanda o mənim münasibətimi bilmək istəyir və orada qeyd edir. Amma mən bununla qətiyyən məşğul olmuram. Mənim həyat yoldaşım da sənət adamıdır, aktrisadır, Victoria Zinidir. And then we shot with my wife, who is, she's an actress too. Onu Albaniyada filmə dəvət ediblər. Albaniya? Bəli, bəli. İtaliya filmidir, yoxsa Albaniya? Albaniya. Albaniya filmidir. Onlar sizi dəvət eləmişdilər. Bəli, bəli. Aha. Taken from a real story. Bu film də real əhvalat əsasında çəkilir. Biz orada ər-arvad İtalyan diplomatının ailəsi kimi çəkildik. Aydındır. Qızımız Albaniyalı oğlana vurulur. Diktatura zamanında. At the time of the dictator. Diktatura. Yes. Anladım. Bəli. 1987-ci ildə onu 8 il müddətinə həbs edirlər. Ssenari təxminən belədir. This is the story, the plot. Bu Albaniya kinosudur. Mən sizə Ricardo Milani'nin məxfi xidmətdən bəhs edən film haqqında danışdım. O filmin adı belədir. Hamı hər şeyi bilir. Siz siyasi məzmunlu serialda çəkilmisiniz. Sportu nəzərdə tuturam. Bəs həyatda necə siyasətlə maraqlanırsınız? Hamı kimi. Siz siyasəti sevirsiniz? Yox, əslində o qədər də sevmirəm. Mən ədalətsizliklərə qarşıyam. Yəni demək istəyirəm ki, əgər hardasa ədalətsizlik olursa, yəni mən və yaxud da hamı bunu ədalətsiz sayırsa, məsələn, dənizdə həlak olan mühacirlərə göz yummaq ədalətsizlikdir. Başa düşürsünüz? Yəni, bu mənə toxunur, mənə anlayırsınız, amma mən qətiyyən siyasəti sevmirəm, çünki zənnimcə bu çox qəliz sahədir. Siyasət. Bəli, çox çətindir, çox çətin işdir. Bəzən mən bu sahədə olan insanların fəaliyyətini bəyənmirəm. Görürəm ki, onlar işlərinin öhdəsindən yaxşı gəlmirlər. Bəli, başa düşdüm sizi. Arzu edirəm ki, Azərbaycanda böyük film industriyası inkişaf etsin. Arzu edirəm ki, Azərbaycan kinoları dünyanı gəlsin. Başa düşürsünüz? Bəli. Yəni, bu kinolara baxılsın. Bu festival bir illik idi, yoxsa necə? Yox, festival deyirsiniz. Bəli, bax, bu iki festivalı. Yəni, bu festivalın davamı olacaq mı, başlayacaq mı gələn il? Bəli, mən gələn il də bura gələcəyəm. Deməli, hər ilin yanvar ayında Azərbaycan-İtaliya Beynəlxalq Kino Festivalı baş tutacaq. Bəli, bəli, çalışacağım, gəlim. Aydındır, deməli, artıq konsepsiya var. Nəzərdə tutulub, bəli. Çox təşəkkür edirəm, sir. Siz sağ olun. Maraqlı müsahibəyə görə çox sağ olun. Təşəkkürlər. Real TV-də məşhur İtaliyalı aktyor Remo Gironi'nin profili idi. Sağ olun.